Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bir neçə həftə əvvəl 79-cu Venesiya Film Festivalı çərçivəsində təqdim edilən Banu filminin rejissoru, eyni zamanda baş rolda çəkilən Azərbaycanlı aktrisa Təhminə Rafaylanın ötən axşam toyu baş tutub. Milli Az Bizim. Mediaya istinadən xəbər verir ki, sənətçi Amerikalı kinorejissor 173-cü Hava Desant Brigadasının döyüş qrupunun keçmiş paraşütçüsü Enrico Gesslə ailə qurub. Cütlüyün toyu paytaxtın dəbdəbəli restoranların birində baş tutub. Açılışda Təhminə ilə Henri Olmasın Bu Olsun filmində səslənən Məşədi, İbadın Mən Nə Qədər Qoca Olsam Da Deyərəm Bin Cavana musiqi sədaları altında rəqs ediblər. Bəyin milli rəqsin öhdəsindən məharətlə gəlməsi qonaqları heyran edib. Gecənin musiqi qonaqları isə xalq artistləri Zülfiyə Xanbabayeva və Miri Yusif olub.